mən sizə tövsiyə edirəm ki, 2 rükət xanım Zeynəbə namaz hədiyyə eləyin və hacətlərinizi istəyin. Alimlərdən birindən elə dünən gördüm, deyir ki, ən çətin hacətlərimiz ki, nə qədər vurnuxursuz həll olunmur, xanım Zeynəbə and verəndə Allah keçmir o anddan. Yəni 2 rükət namaz qılın və onu Allaha and verin Həzrəti Zeynəbə, Allah hacətlərinizi verəcək inşallah. Elə bir xanımdır ki, adını Allah qoyub, özdə Əlinin zinətidir. Zeynu əbih, yəni atasının bəzəyidir, zinətidir. Allah ona adı qoyub və Peyğəmbər görün nə deyib? Buyurub ki, Əleykum ən tuhibbu Zeynəb. Sizə tövsiyə edirəm, vəsiyyət edirəm ki, Zeynəbi sevəsiniz. Zeynəbin məhəbbəti ürəyinizdə olsun. Çünki bu məhəbbət insanı xilas eləyə bilir. Bir neçə adam var ki, ümumiyyətlə məsumlar hamısı qiyamətdə tanınacaq. Bir də Həzrəti Zeynəb var ki, qiyamətdə xüsusi əzəməti onun orada görünəcək. Orada bilinəcək. O kim idi, nə məqamın sahibidir. Bütün deyilənlərin heç biri Həzrəti Zeynəbi bizə tanıtıra bilməz. Həzrəti Zeynəb çox uca şəxsiyyətdir. Olduqca uca şəxsiyyətdir. O qədər ucadır ki, Kərbəlanın şərikidir. Şərikətül Hüseyn deyirlər ona.